Salam, hoş gördük əziz izləyicilərimiz. Yeni TV yenidən efirdədir. Bugün də müzakirə edəcəyimiz məsələ əlbəttə ki, gündəmimiz olan Qarabağ müharibəsidir. Qarabağ müharibəsi ətrafında müxtəlif müzakirələr aparılır. İstər siyasi, istər hərbi, istər geosiyasi, istərsə də diplomatik. Və bu mənada aparılan müzakirələr də biz ictimaiyyətimizi, dünya xalqlarını maraqlandırır, düşündürür və müxtəlif suallara cavab axtarılır. Elə biz də müxtəlif suallara cavab axtarmaq məqsədi ilə bugün studiyamıza Milli Məclisin deputatı Nizami Cəfərovu və Ordu Az Saytının hərbi eksperti Ədalət Verdiyevi dəvət etmişik. Xoş gəlmişsiniz. Salam, mərhəbə sizə. Xoş gəlmişsiniz. Nizami bəy, sizdən başlayaq. Bilirsiniz ki, artıq 12-13-cü günümüzdür ki, biz Qarabağda tarix yazırıq, Qarabağda tarixi ədaləti bərpa etməyə çalışırıq. Ümumən bu gedişatı, bu prosesləri necə dəyərləndirirsiniz? Fikirlərinizi bildirin. Bu, əlbəttə, bütün dünyanın gözləri qarşısında cərəyan eləyən bir hadisədir və tarixin o zəngin və mürəkkəb gedişi kontekstində də hər cür dəyərləndirmə imkanı var. Əgər bir vaxtlar, deyək ki, Qarabağ məsələsini sadəcə olaraq ya Sovetlər Birliyi tərkibində xalqın iradəsindən, yəni Azərbaycan xalqının iradəsindən asılı olmayaraq həll eləməyə çalışırdılarsa, ya deyək ki, sonrakı dövrlərdə, məsələn, Xocalı hadisəsi kimi bir hadisə baş verirdi və bu hadisəni dünyaya çatdırmağa ehtiyac var idisa, bugün artıq hadisələr, elə müzakirələr və sizin dediyiniz kimi o dünya xalqlarının gözü qarşısında maraq dairəsi səviyyəsində cərəyan eləyir ki, yəni artıq biz qlobal bir hadisədən danışırıq. Artıq Qarabağ məsələsini kiminsə iddialarının, kiminsə deyək ki, kompromatının, hansısa demək, arxada gizlənən qüvvələrin xüsusi bir örtük altında apardığı hadisə kimi görmürük. Bu, ilk növbədə Azərbaycan dövlətçiliyinin xidmətidir. Yəni, Azərbaycan dövlətçiliyi ümummilli liderimizin o ilk təşəbbüslərindən başlayaraq Qarabağ məsələsini bütün dünyaya tanıtdı ki, belə bir məsələ var və bu məsələnin də mahiyyəti bundan ibarətdir. Və həm də bu hadisələr əlbəttə çox ciddi bir şəkildə erməni diasporunun təsiri altına düşmüşdür. Yəni, hadisələrin müzakirəsi, təzyiq göstərmək mexanizmləri çox güclüydü. Bu 30 il ərzində o tarixi xronologiyaya biz baxsaq, görərik ki, Azərbaycan necə addım-addım dünyaya öz həqiqətlərini bəyan eləməyi bacardı. İndi düzdür, dünyada ikili standartlar da var. Dünyada neçə 10 illərdir erməni iddialarını müəyyən məqsədlərlə, təbii ki, ermənilər üçün deyil, o regionun nəzarətdə saxlanılması baxımından, xristiyanlıq maraqları baxımından, ermənilərin özlərinin düzəltdiyi o şouların təsiri baxımından, əlbəttə, bir növ, yəni, elə bil, erməni maraqları kontekstində ilk növbədə baxılırdı. Amma son illərin hadisələri və bugün Azərbaycanın o uğurlu hücumları, yəni öz torpaqlarımızı geri qaytarmaqdan ötəri, ordumuzun şücayəti, bunların hamısı əlbəttə şərtdir iqtisadi imkanlarımız, əhalimizin sayı şərtdir. Amma bununla yanaşı, mənə elə gəlir, ən böyük şərt bizim dünyaya bu hadisələrin mahiyyətini aydınlaşdıra bilməyimizdir. Dünyanın bizi qəbul eləməyidir. Yoxsa indiyənə qədər də təbiidir ki, bu qədər çox saylı və bu qədər imkanlara malik Azərbaycan xalqı belə Qarabağ məsələsində sıxışdırıla bilməzdir. Və bu, böyük bir miqyas açdı ilk növbədə, amma bundan sonra təbii ki, bizim iqtisadiyyatımız gəldi, çünki sürətlə iqtisadiyyatımız yüksəldi. Ondan sonra bizim ordumuzun imkanları gəldi, yəni biz ordu yaratdıq və bugün, əlbəttə, ilk növbədə Qarabağın Azərbaycan torpağı olduğunu
ordu dikte edilir. Biz ordu vasitəsilə dikte edilirik. Amma bununla yanaşı da ordunun təbii ki, arxasında Azərbaycanın iqtisadiyyatı durur, Azərbaycanın yüksək mənəviyyatı durur, haqq işi durur. Və ən yüksəkdə də təbii ki, Azərbaycan Prezidenti İlham Əliyevin iradəsi dayanır. Təşəkkür edin, Nizam Əlim. Ədəb mən, siz bir hərbi ekspert kimi bir balaca sualı geniş vermiş olacaq. İstədim ki, tamaşaçılarımıza ətraflı izah edəsiniz. İlk gündən müxtəlif video görüntülər, şəkillər vasitəsilə Azərbaycan ordusunun necə dəqiqliklə düşmən hədəflərini vurduğunu gördük. Amma buna paralel olaraq, düşmən tərəfinin Suriyada, İraqda, müxtəlif döyüş bölgələrində çəkilmiş video kadrlarla manipulyasiyasını gördük. Bugünə qədər biz belə təlqin olunurdu ki, Ermənistan yüksək səviyyədə silahlanıb, Ruslar onlara kifayət qədər silah verib, sursat verib, dişinə qədər silahlanıblar, amma Azərbaycan güyə zəifdir. Siz bir hərbi ekspert kimi son 12-13 gün ərzində müşahidələrinizi xarş edin, bizim tamaşaçılarımızı izah edərdiniz. Dəvətiniz üçün təşəkkür edirəm. Son baş verən hadisələr göstərir ki, artıq Azərbaycan digər ölkələr kimi sadəcə zirehli texnika, aviasiya vasitələri ilə deyil, həm də müasir bir müharibə aparmaq qabiliyyətinə malik bir ordu kimi imkanlarını ortaya qoyur. Belə bir müharibələrin, belə bir döyüş əməliyyatlarının keçirilməsini biz yalnız İsrail, Türkiyə, zaman-zaman ABŞ əməliyyatlarında və Azərbaycanda, son illərdə yalnız Azərbaycanda müşahidə etmişik. Məsələn, eyni tip müharibəni Rusiya ordusunun bugün aparmaq imkanı tamamilə yoxdur. Bunu mən bir mənalı olaraq vurğulayıram. Azərbaycan ordusu burada həm yeni taktiki metodların istifadəsini, həm də yeni silahların gecə və gündüz hava şəraitindən asılı olmayaraq tətbiqinin nümunələrini ortaya qoymaqdadır. Maskalanmış texnikaların gecə şəraitində, həm də dumanlı çiskinli bir şəraitdə məhv edilməsi bir çox ordu üçün bugün də əl çatmazdır. Bunlardan başqa, Azərbaycanda alınan o silahların ki, hansı ki illərdir bizim arsenalımızda var idi, biz onları tozda istifadə eləmədik, tamaşaçılarda sual yarana bilərdi. Niyə? Orada dövlət sərhəddidir. Zaten Ermənistanda davamlı olaraq istədiyi bu olub ki, biz ora bir-iki raket attıqdan sonra KTMT-ni bura cəlb etməyə çalışdım. Bu artıq dəfələrlə səslənib, üzərində dayanmayacağım. Artıq bu effekt vermədi, KTMT bundan imtina elədi. Bundan sonra da biz Prezidentin köməkçisi Hikmət Azadənin çıxışında da həmin raketlərin atıldığı ərazilərin adları bir-bir Ermənistan ərazisindən buraxıldığı. Yəni biz yerini bilirik, Ermənistan ərazisi olduğuna görə vurmuruq. Bizim işimiz Qarabağdakı separatçılarlandır. Və həqiqətən də artıq belə deyək, hədəf tapmaqda çətinlik çəkdiyimizi düşünürəm. Bu mənim subyektiv fikrimdir. Hər şey dağıdmışıq artıq. Yəni, o, baxıram, Xankəndinə çox yığılmışdı onların qüvvələri. Xankəndində demək olar ki, hərbi obyekt vurulmamış, hərbi obyekt qalmıyor. Bunlar nə edirlər? And içmə mərasimini əsgərlərini aparırlar, mülki obyektə keçirirlər. Təbii ki, o mülki obyektə hərbi komandanlıq gəlir, texnikalar, hərbi vasitələrin ora gəlməsi bizim üçün bu legitim hədəfdir. Heç kim olmasa belə, biz həmin əhalini hərbi obyektlərdən kənar durun xəbərdarlığını vermişik. Hərbiçilərlə eyni yerə mülki insanların da marağı böyük olur. Kimsə zədə ala bilər. Bir çox raketlər var idarə olunmayan sistemlərdə. Onlara mən nöqtə atəşi endirə bilmirəm. Hədəflərin sahəsini məhv edəcək raketlərdir. Onlardan mülki insanların zədə alma ehtimalı vardır. Ona görə də Ermənə hası oradan uzaq gəzməlidir. Müharibə gedən, aktiv əməliyyatlar gedən, hərbi obyektlərin yaxınlığında yerləşən ərazilərdən mümkün qədər kənarda olmaqlarında fayda vardır. Bir kilsədə bir dəlik açılmış dünən. O kilsəni Azərbaycan üçün kilsə heç bir təhdid törətmir. Halbuki biz erməni kilsəsinin nə işlərlə məşğul olduğunu, Qirqaryan kilsəsinin hansı belə deyək, hərbi toplantılara belə qatıldığının bu işin bir hissəsi olduğunu bilirik. Amma yenə də o bizim üçün hədəf deyil. O hədəfin də konturlarından görünür ki, o əllə açılmış bir dəlikdir. Betonda açılanda mütləqə armaturların çıxıntısı görünməlidir. Üstə gəl, raket
oranı perforator kimi dəqiq dəyilik açmır. Dəliyin mütləq qırağında girintilər, çıxıntılar olmalı. Üstəlik şüşələr dağılmayıb. Yəni 400-dən çox bizim dini obyektlərimizə ziyan vuran erməni bu 30 ildə bir dənə dəliklə Azərbaycan üzərindən manipulyasiyalar etməyə çalışır. Lakin buna qarşı yerli auditoriyadan əlavə Rusiyanın Novaya qəzetəsindən İlya Azarın bir məqaləsi vardı. O göstərdi ki, vurulan bu hərbi mədəniyyət evinin içində 600 nəfərin deməli hərbi, polis, xüsusi xidmət orqanlarının qondarma qurumun rəhbərlərinin toplantısı keçirilmiş. 21 nəfərin meydan çıxarıblar. Dünən onu mən hazırladım, o barədə materialı, fikirlərimizi paylaşdıq. Üstündən bir saat keçmədi, həmin jurnalistin əraziyə girmə akreditasiyasını ləğv elədilər. Ülyazardan da buradan üzr istəyirəm, ayrı çıxış yolumuz yox idi, istəməzdi. Amma reallığı yazanı, yəni Ermənistan qəbul eləmir. Bax, bu qədər sadə. Digər bir tərəfdən nə baş verir? Son əməliyyatlarda yəni küncə sıxışdığını görən Ermənistan Gəncəyə raket atır. Mingəçevirə raket atır, Abşeron ərazisi, Xiza ərazisi bu zonaya yaxın, yəni döyüş gedən zonalara yaxın, lakin Qarabağla əlaqəsi olmayan digər rayonları saymıram. Raket zərbəsi almayan rayonumuz qalmayıb. Bunlar, əgər sənin əskərin geri çəkilirsə, o əskərə təhdid törədəcək Azərbaycan əskəri də Azərbaycan texnikasıdır. Nədən o raketlə həmin əskəri, irəliləyən Azərbaycan əskərini deyil, mülki əhalini nişan alırsan? Bu da artıq çıxılmaz bir vəziyyətin göstəricisidir. Gözləntilərimiz odur ki, baxmayaraq ki, bugün danışıqlar başlayacaq, Ermənistan bizim şərtləri qəbul etməyənə qədər bu əməliyyatlar davam edəcək. Diplomatlar danışa bilər. Bu onların funksiyasıdır, onların dövlət bəlli bir strategiyası var. Bu onlara aiddir. Ordunun isə strategiyası bəlli olunub, tam azad olunmayana qədər bu əməliyyatların davam edəcəyini düşünürəm. Qələbənin də bizimlə olacağına heç bir şübhə eləmirəm. Qısa bir zamanda 3 ilə verdiyimiz ərazilərin 15%-ə yaxını təxminən deyirəm. Bugün xəritələr yəqin ki, Müdafiə Naziri artıq dərc edib yayımlanacaq. Bu əraziləri günbəgün göstərəcəyik. Haradaydıq dünən, bugün hara gəldik, sabah haradayıq. Amma öncədən hara gedirik onu deməyək. Aydın məsələ. Ehtimal etsək də deməyək. Çünki bu planlar Müdafiə Nazirliyinin planı ilə üst-üstə düşə bilər. Bəli, bildiniz mi? Onlara bir siqnal ola bilər və s. və ilaxır. Haradayıq? Hara gəlmişik. Rəsmi məlumatlar etibar edir. Təşəkkür edirəm, Ədalət Əhəm. Dəyməz, buyurun. Nizam Əhəm, elə Ədalət Əhəm çıxışının davamı olaraq bir sual vermək istəyirəm sizə. Dünən məlumatlar yayıldı ki, Ermənistan hətta fosforlu bombalardan belə istifadə edib bizim əhaliyə qarşı. Doğrudur, patlamasa belə, anam artıq onu zərərsizləşdirib. Eyni zamanda beynəlxalq qanunvericiliklə, yəni hüquqla qadağan olunmuş kasetli bombalardan da istifadə edirlər. Yəni, hər iki halda və üstəgəl ədətlə dediyi kimi, hərbi obyektlər deyil, hərbçilər deyil, birbaşa mülki əhalinin belə deyək də, hədəfə alınması, vurulması, Gəncə kimi, hətta Abşerona qədər raket atılmasına bağlı. Biz qanunvericilik səviyyəsində, Milli Məclis səviyyəsində, doğrudur, indi siz də bir deputat olaraq mövqeyinizi bilməsiniz, hansı işləri həyata keçirə bilərik ki, yəni bu sahədə də onları sıxışdıraq və dünyaya açıq göstərək vəziyyətə? Əlbəttə, biz artıq o məlumatları alırıq. Yəni, bizim mülkü əhaliyə nə ziyan dəyirsə, o hamısı prokurorluq tərəfindən araşdırılır, aydınlaşdırılır. İndi daha 90-cı illərin əvvəlləri deyil. Azərbaycanın bir nəfərinin də burnu qanıyırsa, bir evi uçursa, ya ona bir ziyan dəyirsə, və yaxud deyək ki, son vaxtlar çox geniş yayılıb, əkin sahələrini vururlar, sonra nə bilim, mal heyvanı vururlar, yəni belə bu həddə qədər gəlir. Onların hamısı qeydə alınır və hamısı da çox belə rahatçılıqla həm dünyaya göstərilir, həm də beynəlxalq təşkilatlara, bu işlə məşğul olan qurumlara çatdırılır. Bunlar nəticə etibarilə, ordu, döyüş, bu ayrı bir sahədir. Əskər vətən uğrunda döyüşməlidir, silahlardan istifadə olunmalıdır və əskər əskəri sıxışdırmalıdır. Həm də burada bizim haqlı olduğumuzu da demək, xüsusi olaraq nəzər almaq lazımdır ki, bizim prezidentimizin dediyi kimi erməni əskərinin Azərbaycan ərazisində nə işi var ki, ölür?
Yəni dünyanın bu saatı ilə bir vaxtıdır ki, Ermənistan bunu fikirləşməlidir. Yəni daha artıq xüsusi belə nəysə bu unudulacaq, bu yaddan çıxacaq və yaxud deyək ki, bunun heç kim izahını, şərhini verməyəcək, günahkar tapılmayacaq, belə söhbət yoxdur indi. İndi dünyanın harasında bir adamın başına nə iş gəlirsə, onun xəritəsi hazırlanır, onun tarixçəsi hazırlanır. Belə bir vəziyyətdə əlbəttə bizdə də Milli Məclisdə beynəlxalq qanunları təbii ki, əsas götürür və istintaq bütün hallarda gedir. Onlar hamısı yığılır və yəqin ki, sabah biz qalib gələndən sonra eyni zamanda Ermənistanı həm də o istiqamətdə də cəzalandırmaq və o suallara cavab vermək qarşısında qoyacağıq bütün dünya qarşısındakı bunlar kimdir? Tamam doğru dedi Ədalət müəllim. O Tovuz hadisələrində mən orada olmuşam və bizim əvvəlcə xeyli demək hərbiçilərimiz demək qətlə yetirildi. Biz bunu, düzdür, bu təbii hadisə deyildi. Çünki Azərbaycanın Qarabağa aid olmayan ərazisinə müdaxilə olunmuşdu. Çox təhlükəli müdaxilə idi. Çünki ora bizim üçün strateji zonadır. Oradan kəmərlər keçir. O dünya üçün də əlbəttə nəzarətdə həmişə olan bir yerdir. Yəni bir neçə belə hadisələr olubdu ki, Ermənistan birbaşa müdaxilə edib. Birbaşa müdaxilə edib. Yəni, o münaqişə obyektindən, coğrafiyasından kənarda edib bunlar. Və hər cür silahdan da istifadə edibdir. Amma biz yenə orada təmkin göstərdik. Biz niyə təmkin göstəririk? Çünki bizim kifayət qədər gücümüz var. Biz 10 milyonuq Ermənistan 8 milyon, 2 milyondur. 8 milyon bizdən azdır. Yəni, söhbət reallıqlardan gedir, o gerçəliklərdən gedir ki, bizim ən azı belə formal şəkildə 5 dəfə güclüyük. Hələ mən iqtisadiyyat filan. Ona görə də bəzən bizə deyəndə ki, kömək eləyirlər filan, deyək, məsələn, canlı qüvvə ilə kömək olunur. Əlbəttə, Azərbaycanın canlı qüvvə köməyinə ehtiyacı yoxdur. O ki, qaldı, belə hallarda həmişə Ermənistandan soruşmaq lazım gəlir ki, sənin neftin yox, sənin hərbi texnika nə ilə işləyir? Azərbaycanın silah zavodları var, sənin silah zavodun yox, sənin hərbiçilərin nə ilə vuruşur? Yəni, faktiki olaraq, düzdür, müharibənin öz qanunları var və nəticə itibarilə bu da bir gerçəklikdir ki, bizim silah almaq imkanımız var. Sənin silah almaq imkanın yoxdur. Yəni, iqtisadi imkanın yoxdur. Sənə silahı kim verir? Sən silahı hardan alırsan? Hansı şərtlər daxilində alırsan? Bizim üçün hansısa beynəlxalq miqyasda, hansısa dövlətlə kompromisa girmək və ondan belə deyək ki, silah xahiş eləmək, canlı qüvvə xahiş eləmək ehtiyacımız yoxdur. Amma yəni bütün hallarda Ermənistan o məğlubiyyət ki qarşısında dayanır o məğlubiyyət. O məğlubiyyətin belə deyək, onu necə deyim, belə rəngləndirmək istəyir ki müxtəlif formalarda bütün dünya qarışsın. Yəni Azərbaycan əhalisində təşviş əmələ gəlsin. Amma da onu bilmirlər ki Azərbaycanda yürüdülən siyasət aparılan o hazırlıq işləri. Yaxşı ki, biz onu elədik. Yaxşı ki, biz bunu dünyada beynəlxalq təşkilatların, qurumların öhdəsinə buraxmadıq. Düzdür, onlardan da faydalandıq. Qətnamələr qəbul olundu. Minsk qrupuna biz həmişə kifayət qədər ehtiram göstərmişik və onların apardıqları araşdırmalar üçün hər cür şərait yaratmışıq. Amma biz eyni zamanda hərbimizi inkişaf elətdirmişik. Ona görə də bugün Cənab Prezident çox böyük cəsarətlə və məmuniyyətlə deyir ki, Azərbaycan ordusu da Türkiyə ordusu səviyyəsində, bəli, mini bir Türkiyə modeli formasındadır. Və Ədalət müəllim də o texnik imkanlarımızı dedi. Yəni,
Burada həm mənəvi, həm iqtisadi, həm də hərbi quruculuq sahəsindəki imkanlarımız var. Yenə də deyirəm, bizim ordumuz ən ağır vəziyyətdə belə erməni vətəndaşına, erməni mülki vətəndaşına güllə atmayacaq. Biz bunu özümüz üçün çox böyük tək hüquqi baxımdan yox, mənəvi baxımdan da özümüz üçün bunu... Yol verilməz sayılır, əlbəttə ki. Yani, bizim şey. Her bir insanımızdan soruşsanız, yüksek devlet vəzifesinde çalışanlardan, hərbiçilerden tutmuş, adi insanlarımıza kadar. Bizde o xüsusiyet yoktu, biz onu eləməyəcəyik. Ona ihtiyacımız da yoktu. Çünkü bizim artık ordumuz var. Ordu, orduyla məsələni həll edir. Diplomat, diplomatiya yoluyla həll edir. Daha burada qara qışqırıq salmaq, məsələyə aiddiyi olmayan cəmiyyətin o təbəqələrini daxil eləmək, onun bunun evini vurub dağıtmaq, mal qarasını qırmaq, bu bizə aid məsələ deyil. Və bu da bizim bütün dünyada təbiidir ki, yenə deyirəm, biz dünyanın gözü qarşısında artıq müharibə aparıq. Bu əvvəlki kimi erməni çətələrinin orada, burada belə hücumları deyil. İndi bax, bu səviyyədə həm də bu bizim yüksək mədəniyyətimizi göstərir. Böyük mədəniyyətimizi göstərir. Çox sağ olun, Nizam bəyim. Adadan bir sual da vermək istəyirəm sizə. Demək, müharibədə indi hərbi texnika aydın məsələdir. Bu da alınıb hərbi dövlətin imkanlarına uyğun olaraq. İstər bizdə haropdan, istər İHA'lardan və digər vasitədən istifadə olunur. Amma əlbəttə ki, bütün bu texnikanı işlədən, döyüşən əskərin mənəvi ruhu məsələsi də çox vacibdir. Psixologiyası vacibdir. Siz bir hərbi ekspert kimi ordumuzun bugünkü psixoloji əhval ruhiyyəsi necə dəyərləndirirsiniz? Bilirsinizmi? 94-cü ilin, 93-cü ilin daha doğrusu 94-cü ilə keçən qışında Füzuli istiqamətində Horadiz əməliyyatı keçirildi. Qoşunlarımız 25 kilometrdən artıq bir məsafədə irəliləyərək Füzuli rayonunun 20-dən artıq yaşayış məntəqəsini toplam azad etdilər. Onun ardınca uzun müddətli bir atəşkəs dövrü oldu. İri əməliyyatlar olmasa da bu 2016-cı ilə qədər kiçik-kiçik əməliyyatlar oldu. Bu ola bilsin bəziləri mətbuatda işıqlandırılmadı, bəziləri internetin olmadığı dövrlərə düşdü. Bəziləri sadəcə hərbi belə deyək, elita arasında həll olunan məsələlər oldu. Nəysə, yəni bəlkə də edilməsi məsləhət olmadı. Bunların mən hamısını xatırlamaya bilərəm. Amma mən əməliyyatların tarixlərini deyim. 2014-də olub, 1994-də olub əvvəli birincisi mərhum prezident Heydər Əliyevin rəhbərliyi altında keçirilib, böyük ərazilərimiz azad olunub. Ondan sonra 2007-də, 14-də bəzi kiçik əməliyyatların olduğunda bilirəm. Ardıca gəldi 2016-cı ilin aprel müharibəsi, artıq o geniş yayımlandı və ilk dəfə olaraq Azərbaycan Ermənistana artıq səviyyələr fərqini göstərdi. Sonra nə baş verdi? Toz hadisələri. 2018-də də günlük əməliyyatı olmuşdu. Günlük əməliyyatı. Bir nəfər itki ilə, bir nəfər itki ilə 3 dənə yüksəklik, hansı ki İrəvan, Sisyan, Gorus, Laçın. Laçın, oradan da paylanma var. Gorusdan Qubadlıya da keçid var. Belə bir strateji yola tam nəzarəti Xunuddağ və Qızılqaya yüksəkliklərini əldə etməklə nəzarət hələ keçiddi. Bəzi yerlərdə 2 kilometr məsafədir. Nəzərə alsaq ki, bizim texnikaları kənara qoyaq. Daşınan tank əleyhinə raket komplekslərimiz var. Dəniz versiyasında, dəniz və helikopter versiyasında 30 kilometr vurur. Amma əskərin daşıya biləcəyi, iki əskərin daşıya biləcəyi versiyada 8 kilometr. Burada olan məsafə 2 kilometrdirsə, biz artıq Ermənistanın texnikasının Qarabağa girişini qadağan edəcək zona yaratmışıq orada. Bu bir. İkinci, Kəlbəcər, Zod Kəlbəcər və Vardeniz Ağdərə yolları. Maydagizin alınması ilə üst rayonumuza su verildi, həmin o yollar bağlanıldı. Kəlbəcərdən Zoda gedən yol da nəzarətimizdədir, Murov təpəsinin alınması ilə bağlı. Laçın körpüsündən də, Laçına girişdə olan Həkərə çayın üzərində körpündə bir hissəsini vurduq. Ermənilər bunlardan söz açıqladıqlarını deyirəm, öz dillərindən deyirəm. Yəni biz dediyimiz ola bilsin şişirilmiş kimi qəbul edir. Mən onların mətbuatında gedənlər deyirəm. Yol iki zolaqdan ibarətdir.
İravandan ora qədər 350 dənə sərt döngə var. O iki zolaqdan biri də tam körpünün üstündə raketlə vurulub ordumuz tərəfindən. Nə deməkdir? Ermənistandan Qarabağa gələn bütün texnika, heyət, mülki, hərbi, daşınan yüklər, ehtiyatlar və çıxan yaralı, əsgər, vurulan texnika, zədələnən, təmirə gedən hamısı bir zolaqdan işləyir. Sual, bir tank orada sönsə nə olacaq və yaxud da vurulsa? Hər bir hərbi hədəf Laçın ərazisini tərk edənə qədər bizim üçün legitimdir. Və bu olacaq. Yəni, ümid varam ki, o yolda bağlanacaq. Çünki artıq vurulub. Deməli, biz onun harada olduğunu, necə vurub. Sadəcə birin vurduq ki, yəni gedə bilənlər gedin. Özünüzü təhlükəyə atmayın. Getmək üçün yol saxlamış. Bəli. Çıxın, yəni boşaldın, yetər. Siz əskərin nə işi var orada? Bir nizamı mənimlə vurğuladı prezident üzrə. Nə işi var o əskərin? Bax, bu yol sənin üçündür. Çıxa bilirsin. Çıxmazsansa, digərlərin aqibəti səni də gözləyir. Erməni əskəri dili ilə dünənlər o İlyazarın məsələsində deyir ki, bir döyüşdə 200 nəfər mənim gözümün qabağında öldü. Bu dili ilə deyir, bir döyüşdə. Ermənistan toplam açıqladığı 300-400-ə çatmır, yəni 359 nəfər itki açıqlayır. Amma hansısa mən onun Rus saytında... 24 saatında 110 dənəsini açıqladılar. Necə olur? 24 saatda 110 nəfər, 13 günə də... Həm də özür istəyirəm, Ədalət müəllim. Demək, onu da nəzər almaq lazımdır ki, söhbət burada hansısa hazırlıqlı, psixoloji cəhətdən, peşəkarlıq cəhətdən hazırlıqlı bir ordudan getmir. Tarix erməni ordusu erməni əsgər anlayışını tanımır. Bəli. Erməni qulduru tanıyır, erməni çətəsi tanıyır, erməni dələduzu tanıyır, amma əsgər tanımır. Ona görə də o əskərlər də əslində mülkə halidən o qədər seçilən bir hadisə deyil. Dünən gətirilmiş əskərə silah veriblər. Dünən sırağa gün silah veriblər. Ondan da odur ki, yəni onlar da çəkinirlər. Həm də onlar vuruşmaq istəmirlər. Bu da ümumi bir psixoloji şeydir. Başqa ərazidə, başqa xalqın torpağında heç kim vətənpərliklə vuruşmaz. O istər-istəməz özünü işğalçı olduğunu dərk eləyir. Cavan adamdır. Onun özü də hərdən o sualı özünə verir ki, mənim nə işim var bu torpaqda? Bura Ermənistan ərazisi deyil. Yəni, bu eyni zamanda bir provokasyon mahiyyəti etibarilə də əlbəttə erməni əsgərində onun erməni əsgəri kimi məhz əsgər kimi yetişmək imkanı yoxdur. Döyüşmək imkanı yoxdur. Sualınızın cavabını tamamlamaq istəyirdim. Buyurun, buyurun. 94-2016 günlük Lələtəpə talış yüksəklikləri və toz hadisələri. Bütün bu xronologiya Azərbaycan əskərinin bu müddətdə bir santimetr torpaq itiribmi? Geri çəkilibmi bir addım? Xeyr. İtki vermişik, bəli vermişik. Müharibə etkisiz olmayacaq. Geri addım atmışıqmı? Yox. Yəni, son 26 ildə bir addım geri atmayan əskərin mənəvi-psixoloji üstünlüyün davamlı olaraq az və ya çox, yəni bizə mani olan qüvvələr çox idi. Mani olan qüvvə olmasaydı, daha erkən həll eləyəcəkdik. Amma 26 ildə davamlı olaraq çox dolub, az dolub, amma yüksəkliklərin, mən əhəmiyyətin dedim, Naxçıvanda əldə olunanın, bugünkü Lələtəpə, Füzuli, Cəbrailə həm atəş altından çıxartdı mülkü məni, həm də bugünkü hücumlar üçün plastarım kimi istifadə olundu. Eləcə də talış yüksəklikləri. Bütün bunlar isə ordunun mənəvi-psixoloji üstünlüyünün daim əldə saxlanılmasına kömək elədi. Yəni, ordu müharibə şəraitində oldu. Davamlı olaraq kiçik və böyük qələbələr əldə etməlidir ki, bu həm xalqın döyüş ruhunu əldə saxlaya bilər, həm ordunun. Bunu da biz imkanımız olduğu qədər, bəlli bir yerə qədər etmişdik. Bugün isə onların nəticələrindən faydalanaraq bu nailiyyətləri əldə edirik. Yəni, biz bugünə addım-addım gəldik. Heç kim də gözləməsin ki, 30 ildə azad elədiyimiz torpaqları bir hücumla, bir iskriqlə, ildırım sürətlə azad edə bilərik. İtkilərimiz artırar. Bizim ərazilərdə insanlar yaşayır deyə ön xəttə yaxın, biz oranı minalaya bilmirik. Amma onlar tərəfdə yaşayış yoxdur. O boyda, məsələn, rayonda, kənddə baxsan, 3 dənə çoban heyvan saxlayır. Qalanları yalnız şəhərlərdə yerləşib. Xan kəndində deyək, Şuşada deyək və s. Bu ərazilərin hamısı mina ilə doludur. Risk etməyə dəyərimi dəyməz. Addım-addım, ağıllı bir şəkildə itkilərimizi minimuma endirməklə
həm də erməninin gələcək nəsilləri üçün ordunu bərpa edə bilməyəcək bir şəkildə cəzalandırmalıyıq. Bu qədər texnika ələ keçirilir. Təmir edib satarıq özlərinə ya başqasına, kim istəyərsə. Texnika da deyil. Bərbad günə qoydular. Hər gün 5-10 ya paylaşmağa çatdırmıram mən harada nə vurulduğunu. Analiz edirəm, baxıram hansı şəraitdə yağışdı, dumandı, çiskindir. Yəni bununla savaşmaqları mümkün deyil. Əgər savaşacaqsansa o telefonda asılı qalmaq nə deməkdir? Çıx savaş. Göstər oğlu onlarda savaşdığın. Qızı da göndərirdin. Anna gedib orada saçların yayıb snayper nömrəsi göstərir. Hanı? Geri çəkilən kimi yoxa çıxdılar. Bugün daxili qoşun komandanını həbs elədilər. Habrutda döyüşürdü. Digər Habrutdan olan hərbi hissə komandirini iki gün öncə əskərlərə geri çəkilin əmrin verdiyinə görə həbs elədilər. Dünən axşam Milli Təhlükəsizlik Xidmətinin rəisi hansı ki 4 ay öncə təyin olunmuşdu. Onu vəzifədən azad elədilər. Ermənistanda MTX rəisi bilirsiniz, o həm terror qruplaşmalarına dəstəyi var bunun kənarda olan, həm Ermənistanın daxilində silahlı qruplaşmalar var. Bunlar orduya aid deyil. Yekrabah var, Sasnatiser var. Bunları da MTX daim nəzarətində saxlayıb. Belə bir qurumun rəhbəri döngədə at dəyişdirmirlər. Deməli, ciddi bir şey var. Kaçeryanın Ermənistana silah gətirdiyinə bağlı xəbərlər var. Kaçeryan bu dəqiqə real namizədliyini bilir ki, Paşinyanın başı aylan kimi onun sülaləsi həbsdə yatacaq. Bunların hamısının altında yatan bir şeylər var. Bunu aidiyyatı qurumlar məndən yaxşı bilir. Sadəcə mən verilişimizə bir rəng qatmaq üçün deyirəm. Yəni, həm siyasi səhnədə, həm hərbi səhnədə ciddi çaxnaşmalar var. Komandan həbs eləməklədir müharibənin gedişində. Onun mavinləri də bunu onlardan təsirlənəcək. Eşidənlər də təsirlənəcək. Mən savaşacağım, sən mənə yardım eləməyəcəksən, geri çəkiləndə də həbsə girəcəm. Sonu nə olacaq? Maraqlı suallar çoxdur. Mən təşəkkür edirəm sizə. Vaxtınızı ayırdınız, studiyamıza gəldiniz, fikirlərinizi tamaşaçılarımıza bölüşdünüz. Bir daha minnətdaram sizə. Sağ olun, var olun. Hörmətli tamaşaçılarımız, daha bir efirimizlə başa çatır. Qonaqlarımızın söylədiklərindən, səsləndirdiklərindən belə bir məntiq hasil olur ki, bugün Azərbaycan həm hərbi, həm siyasi, həm diplomatik sahədə böyük uğurlar qazanır, düşmən üzərində qələbə zəfər çalmaqdadır. Biz əminik ki, bugünə qədər ötən 26 il ərzində işğal günlərini qeyd edirdiksə, o günlər münasibəti ilə, o günlərlə əlaqədar fikir səsləndirirdiksə, məqalə, reportaj göstərirdiksə, bu gündən sonra isə zəfər günlərimizi, torpaqlarımızın işğaldan azad olunduğu günləri qeyd edəcəyik. Amma bir şərtlə ki, heç zaman ermənilərin bizə vurduğu yaraları unutmayaq. Bu minvalla da biz sizə, xalqımıza, ordumuza, dövlətimizə qələbələr, zəfərlər arzu edirik və bu diləklə də sizlə sağollaşırıq. Növbəti efirədək. Sağ olun.